Ders 30. Grafiklerin yerleştirilmesi. Word programında grafik filtreler mövcuddur. Onların kömüyle biz sənədimizde grafik yerleştirebiliriz. Yerleştirmek stavka menüsünü seçin. Açılmış menü Rysunok emrinde aşağıdaki imkanları təklif edir. Kartinki. Bu emri üzerinde sol düğme sıxdıqda ekranın sağ küncüne Collect Clip of adlanan xüsusi bir panel gəlir. Həmin panelin aşağı hissəsində olan xüsusi bir əmri Produce Cartoon deyilən əmr sıxılır və ekranda Collect Cartoon adlanan xüsusi bir pəncərə canlanır. Və pəncərədəki olan Добавление клипов коллекция adlanan pəncərədəki Больше не показывать это сообщение adlanan xüsusi sətir işarələnir və Позже düyməsi sıxılır. Collect Clipov adlanan pəncərə Word proqramında hazır olan klipart şəkillərini yerləşdirilməsinə bizə imkan verir. Bunun üçün Collect Microsoft Office adlanan sətirdəki olan plus düyməsinin üzərində bir dəfə sol düyməni sıxın və burada müxtəlif mövzular üzrə hazır şəkillər toplusu ekranda canlanır. Məsəl üçün, ilin fəsilləri adlanan bir qovluğu seçək və qovluqdan hər hansı bir qışa aid olan təsviri Word proqramının boş səhifəsinə yerləşdirək. Bunun üçün təsvir üzərində sol düyməni sıxaq və onu buraxmadan vərəqə doğru çəkək və beləliklə həmin təsvir konkret olaraq Word proqramına yerləşdirildi. Əməliyyat ardıcıllıqlarında icra edək. Mən şəkli silmək üçün əməliyyatımızı təkzib edirəm. Bunun üçün standart alətlər lövhəsində olan adminit düyməsini sıxıram. Stavka menüsünü seçirəm. Daha sonra şəkil Rysunok bölümündən is fayla deyilən əmrlə işləyək. Bunu vurduqda kompüterdə mövcud olan müxtəlif fayların tiplərini Word proqramına yerləşdirməyi təklif edir. Məsələn, hər hansı bir şəkili seçdik və Start düyməsini sıxdıq. Beləliklə, həmin şəkil Word proqramımızın vərəqinə yerləşdirildi. Əməliyyatımızı təkzib etmək üçün Admin düyməsini sıxaq. Yenidən Stavka menüsünü seçin, Rysunok adlanan sətirdən Saskaneri ili kamera adlanan əmri sıxalın. Əgər sizin kompüterinizə hər hansı bir kamera və yaxud da skaner deyilən avadanlıq yüklənilibsə, quraşdırılıbsa, onda o avadanlıqlardan istifadə edərək hazır şəkillərimizi Word proqramına yerləşdirə bilərsiniz. Hal-hazırda bizdə belə bir imkan olmadığı üçün bu əmr icra olunmur. Atmena düyməsi sıxılır. Stavka menüsünü seçək, Rysunok adlanan sətirdən Sazdakı Rysunok adlanan sətri seçək, yəni şəkillərin yaradılması. Bu bölümlə biz sonralar tanış olacaq. Adi qaydada biz Sazdakı Rysunok adlanan sətri sıxdıqda proqramda xüsusi bir çərçivə yaranır və bundan sonra yaradacağımız şəkilləri və yaxud da qrafikləri bu çərçivənin içərisində yaradılmasını təklif edir. Admin düyməsini sıxaq və əməliyyatı təkzib eləyək. Stavka menüsünü seçək, Rysunok adlanan sətirdən Avtofiguru deyilən bir sətri seçək, yəni hazır avtofigurların Word proqramına yerləşdirilməsi. Avtofiguru sətri xüsusi bir panel kimi ekrana çağırır və burada müxtəlif tip avtofiqurları konkret olaraq proqrama yerləşdirmək olar. Bunun üçün, məsəl üçün, deyək ki, konkret bir figur seçdik və bu figuru admin düyməsini sıxaq, konkret bu figuru Word proqramından çəkə bilərik. Figurlarla bağlı olan əməliyyatlar ardıcıllığı rəsim panelini keçəndə ətraflı öyrənəcək. Hələlik əməliyyatı təkzib etmək üçün admin düyməsini sıxaq. Stavka menüsünün digər imkanları ilə də tanış olaq. Yəni Rysunok bölümündə WordArt obyektlərin yerləşdirilməsi, yəni obyekt WordArt. WordArt obyektləri rəsim panelində mövcud olan düymələr sırasındadır. Müxtəlif reklam yazılan yazılması üçün bu əməliyyat ardıcıllığından istifadə etmək kifayət qədər maraqlı bir nəticə alınır. Bu obyekt haqqında, eləcə də bu əmr haqqında biz daha ətraflı rəsim panelində öyrənəcəyik. Stavka menüsünün digər bir əmri haqqında, yəni organizasyon diaqramma, təşkilati diaqramlar haqqında demək istəyirəm. Bu da proqrama, yəni Word-ün işçi vərəqinə hazır təşkilati diaqramı yerləşdirir və konkret olaraq mətnlərini dəyişdirməklə çox maraqlı bir diaqram növü ala bilərik. Diaqrama aid olan pəncərə və yaxud da belə deyək, panel ekranda mövcuddur və bu panelin elementlərini istifadə etməklə diaqram elementlərinin görünüşünü, dizaynını və eləcə də formasını dəyişmək mümkündür. Əməliyyatın təkzibi kimi mən təkzib düyməsini sıxıram. Stavka menüsünə daxil olaq və sonuncu əmr diaqram deyilən sətri seçək və bu da praktiki olaraq bu düymə Excel proqramı ilə paralel işləyir. Yəni Excel proqramında
redakte etdiyin hər hansı bir diaqramı Word proqramına yerləşdirmək üçün alternativ imkan yaradır. Diaqramda nəzərdə tutan elementləri göstərilmiş cədvəldə dəyişmək vasitəsilə biz Word proqramına hazır dəyişilmiş diaqram əlavə etmiş oluruq. Əməliyyatın təsdiqi kimi sol düyməni sıxdıqda diaqram artıq bizim proqramımıza əlavə olunur. Əməliyyatımızı təşdib edək. Beləliklə biz Stack menüsünün Resource sətrinə daxil olan müxtəlif tipli grafiklərin yerləşdirilməsini öyrəndik. Digər dərslərimizdə biz rəsimlərin çəkilməsini öyrənəcəyik və rəsimlərin çəkilməsinə yanaşı rəsim alətlər lövhəsinin imkanlarını da öyrənməyə çalışacağıq. Sağ olun.